Qaraqala Xalq Kollektivi demək olar ki 50 ildən yuxarıdır ki fəaliyyətdədir. 50 il götürəndə belə bizim ustadlardan, babalarımızdan qalan mirasdır bizə. İnşallah ki biz bu davamiyyəti davam elətdiririk. Biz gənclər çalışırıq ki bu Qaraqala ansamblı daima yaşasın. Bizim ustad el sənətkarı Nurağa Rəhmanov tərəfindən yaranıb Qaraqala ansamblı. Ansamblda daima bizim dövlət tədbirlərində iştirak edir. Belə deyək, axır bizim bu cavanlar bu babalardan qalan mirası davam elətdiririk də. 8 qardaşı, hamısı musiqiçidir qardaşlarımın. Onların da balaları musiqiçidir. Biz elə ailə ansamblı ilə, bu ansamblı ilə bizim Noruz şənliyində keçirilən tədbirlərdə iştirak edirik. Prezidentimizin tonqal yandırma mərasimində də iştirak edirik. Orada bizim ansambl Qaraqala Xalq Kollektivi daima 16-17 ildir ki, daima tonqalın yanmasında orada iştirak edirik. Bu sənəti sırf bizə öyrədib atam, ağası, ağasızadə. Maşallah, tələbələri də var, yeni yetmən nəvələridir, hamısı oğlanlarıdır, hamısı bu sənətlə məşğuldurlar. 77-dən bu sənətdəyəm. Bütün bu tədbirlərdir, hamısı böyük tədbirlər, Noruz bayramlarıdır, yeni il şənlikləridir. Zatı biz həməşə o prezidentimizin qabağında iştirak edirik. Biz həmən o davamçılarıyıq ki, biz davam edirik. Şabran rayonunda davam edirik. Şükür Allah'a ki, dünyamız salamatlıq olsun. Allah Teala başımızın üstündən qara buludları əsir eləsin. Qazilərimizə, şəhidlərimizə Allah rəhmət eləsin. İndi şükür Allah azadlıqdır. Bizim prezidentimizə də can sağlığı versin, uzun ömür versin.